Tamamilə doğru qeyd edirsiniz Kəmal xanım və cənab prezidentin də qeyd elədiyi kimi təəssüflər olsun ki, Paşinyan hakimiyyəti 10 noyabr gecəsi imzalanmış üç tərəfli bəyanatın yalnız ilk dövrdə, yəni söhbət gedir Ağdamın, Laçının və Kəlbəcərin işğaldan azad olunması ilə bağlı öhdəliyi vaxtında yerinə yetirdi. Sonrakı mərhələdə üzərinə götürmüş olduğu öhdəliklər ki vardı. Xüsusilə də erməni ordusunun Qarabağın ərazisini tərk etməsi, bölgədə sülh prosesinin başlanması, bütün bunların hamısını Azərbaycan tərəfi məcbur qalıb yenidən, necə ki, 1-ci Qarabağ müharibəsi dövründə MT tərəfindən qəbul olunmuş qətnamələr vardı ki, uzun illər idi, onlar icra olunmadı və nəhayətdə 44 günlük müharibədə Azərbaycan həmin qətnamələrin icrasını özü silahlı qüvvələr vasitəsilə təmin etdi və 10 noyabr gecəsi də imzalanmış həmin üç tərəfli bəyanatın sonrakı bəndlərini Azərbaycan tərəfi təəssüflər olsun ki, yenidən hərbi əməliyyatlara antiterror tədbirlərini həyata keçirməklə son qoymuş oldu. Və mən elə hesab edirəm ki, cənab prezidentin bu açıqlamasını Ermənistan tərəfi düzgün oxumalı və düzgün şərhinə varmalıdır. Çünki əks təqdirdə Azərbaycanın 10 noyabr gecəsi imzalanmış üç tərəfli bəyanatın digər şərtlərinə, o cümlədən də Zəngəzur dəhlizinin açılması ilə bağlı tələblərin yerinə yetirilməsini də təmin edəcək yeni reallıqlar və gücü vardı bununla bağlı və eyni zamanda bilirsiniz ki, hələ də baxmayaraq ki, Paşinyan bir neçə dəfə həm Azərbaycan prezidenti ilə görüşdə və o cümlədən Ermənistan-Azərbaycan münasibətlərinə həsr olmuş toplantılarda Azərbaycanın ərazi bütövlüyünü tanıdığını bəyan edirdi. Amma təəssüflər olsun ki, hələ də Azərbaycanın 7 kəndi Qazax istiqamətində, 1 kəndi Kərki kəndində, Naxçıvan istiqamətində hələ də Azərbaycanın dünya birliyi tərəfindən müstəqil dövlət kimi tanınmış əraziləri Ermənistan tərəfindən işğal olunmuş vəziyyətdədir. Və heç şübhəsiz ki, bu istiqamətdə də ciddi irəliləyişlər olmayacağı təqdirdə Azərbaycanın yenidən digər vasitələrdən istifadə etməklə, siz xatırlayırsınız ki, cənab prezident məhz Laçına məcburi köçkünlərin qayıdışının ərəfəsində keçirilmiş Laçın ictimaiyyət nümayəndələrinə görüşdə bəyan etmişdi ki, biz Qarabağdakı hazırki vəziyyətdən məmnun deyilik, amma biz danışıqlar vasitəsilə buna nail ola bilməsək, digər vasitələrlə biz məsələni həll edəcəyik. Məsələni tamamilə doğru edirsiniz ki, həll edəcəyik. Və belə də oldu, sentyabr ayının 19-na 20-sinə keçən gecə Azərbaycan silahlı qüvvələrinin növbəti erməni təxribatına cavab olaraq həyata keçirdiyi antiterror tədbirləri ilə Qarabağ və onun ətrafında baş verən bütün proseslər artıq demək olar ki, tarixə çevrildi.